İki defalarda gitmiş 15 manat verir, yolda kalmış. Sahiye neye bakıyor? İki baş hekim verir aptekilere, özleri için pul kazanır. Hastalar da buradan ölür. Şəmkir rayonunun bir qrup sakinləri etiraz edib. Onların etirazına səbəb xəstəlikləri ilə bağlı olan dərmanları xəstəxanadan ala bilməmələridir. Vətəndaşlar deyirlər ki, onlar dərman almaq üçün xeyli yol sərf edib gedib növbət tutsalar da, dərmanları həftələrdən sonra alırlar. İddia edirlər ki, xəstəxana rəhbərliyi dərman preparatlarını apteklər vasitəsilə satır. Etirazçılar kanalımız vasitəsilə agahlı qurumlara müraciət edərək onlara yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Dəyəm Cəlixan kəndində 271-dən artıq şəkər xəstəsidir. Yuxarı təşkilatlara, Səhiyyə Nazirliyinə, rayon Səhiyyə Şöbəsinə müraciət eləmişik, heç bir təsir yox. Kəndə gətirib bunu faaliyyirdilər. Bir nəfər xəstəxananın işçilərindən biri faaliyyir. Qoldaşlar gəlib alırlar. İndi rayona gedib bu dərmanı alıb gəlmək üçün azı adamın 14 maaşı var. Bir maaşın tuta gedə və orada həftələr bir günə də geçsən almaq mümkün deyil. Alınmır müəllim. Ona görə də yuxarı təşkilatdan xahiş edir ki, həmin bu dərmanları gətirib əvvəlki kimi Zəhmətli kəndə paylanmasını təşkil edir. Yoxsa buradan gedib 15 manat xərç çəkirsən, 3 gün gedirsən, 5 gün heç, bir günə gedəndə bu qədər xərç çəkirsən. Hələ gözləməyən o yanda, mümkün deyil. Bunun nə idi ki, əgər bu şəkər xəstəsi üçün dərmanlar özünü verilirdisə, gedib bunu müraciət edir ki, Lüquy apteki gedirsən, hamısını da satılır. 3 aydır mən almıram. 3 aydır almıram. Yanvar ayından bəri alınmır ha. Belə şey olar, nə qədər olar ki, cəmaatlar öldü, xalqınca imkanı yoxdur. İmkanı yoxdur, geçsin onlar. Mən aptekdə geçsin, həm də qayısı gəlsin, burada pulun var. Yataq xəstəsi var, yataq xəstəsi var, iştəqlərlər imkanı. Dərmanı pullu yola verirlər. Yola verir, gedir, ayrılır, saatdan orada durur, ala da bilir. İki dəfələrdən getmiş, 15 manat verir, yolda qalmışır. Vermiyiblər. Bəzdən aptekdən 15 manatdan almışam. 2-3 dəfə. Özdə? Yox, ondansa da getməkdən, maşın dur getməkdən sənə. Elə aptekdən almışam. Bu səhiyyə nəyə baxır? İki dəfə mən iyiyim. Baş həkim verir apteklərə, özləri üçün pul kazanır. Xəstələr də burada ölür. Yoxdur işte. Burada qazi ataları da var, evlatları döyüşdə iştirak edənlər də var. Burada xəstələr var ki, yataq xəstəsidir, yoldaşı yoxdur, oğlu yoxdur, tənhə adamdır. Baş, nəzər alaraq bizim köməkli eləsin də.